tipi koy kenara, bura gel gülüşün sana faydalı da. Hayat özü kameli xanayla gözəl, ürəyinə sevinç dolmalıdır. Gəl yaxın əyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Komedi xanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Hə, səsiniz gəlsin. Maşallah, bugün deyəsən həmişəkindən daha çoxu. Salamlayıram. Görsən, biraz vaxtında gəlsəydin, orada oturmazdın. Amma yenə də hər halda hər birinizə sonsuz təşəkkürlər. Bu sevgi, bu diqqətə görə komandamız adından sizi bir daha salamlayıram. Xoş gəlmişsiniz. Hər həftə izləyənlərə demək istəyirəm, bu həftə digər həftələrdən mənə görə daha çox maraqlıdır. Çünki şəxsi səhifələrimizdə də paylaşdıq. Çox gülməli idi, özümüz çox gülmüşük, əminim ki, o enerji sizlərə keçəcək. Bizon enerji və Oyal Məktəbli arzularının xüsusi sponsorluğu ilə Komedi Xana başladı alqışlarınızla. Tərtibatdan da görürsünüz ki, hər şey hazırdır, dənizimiz var, o var, bu var. İlk səhnəcimiz belə adlanır, maşın bazarı. Belə maşın bazarı olur, qardaş. Balıqçı, alqışlarınızla başladıq. Deyirəm ki, ay kişi, sən indi belə hara gedirsən? Ya, əlimdə qarmaq, bu viddə səncə hara gedə bilərəm? Ya, çox dərin düşünmə, dəyazdan düşün, hara gedə bilərəm? Balıq tutmağa. Gedirəm Şahdağa xizək sürməyə. Balıq tutmağa. Deyirəm, yəqin ki, suda balıq olar elə. Yox, su, balığın suda nə ki var? Hə. Ha, gedirik indi İsmailin meşəliyində görək nə qarırıq da oradan, vurub gətirəcəm, vurub gətirəcəm, vurub gətirəcəm. Balığı? Əsəbimdən oynama mənim. Əlimdən xata çıxacaq bilmədən, bax, deyəcək qaşqandan keyiyəsən. Ə, yaxşı da, yaxşı, hiristənmə sözlü də soruşuram. Deyirəm, işdir şayətən, balıq tutası olsan, onda axşama balıq yiyəcəyik, hə? Yox, badımcan pörtləməsi yəsən, mənim əsəbimdən oynama. Cəm çıxıca durdan. Əşi, yer get tut da balığı, nə deyirəm? Deyirəm, birdən balıq tutmaq adı ilə o yana bu yana gedərsən, haa. Qətiyyən, qətiyyən, sənin kimi madmazelə mən xəyanətmə eləyərəm, haa. Qətiyyən, qətiyyən, haa. Bir ayrı aləmsən, bir ayrı şirsən. Gəngərlər evə getmək istəmirəm. Adam. Gəl. Gəlsə gələcək. Balığın gəlmə vaxtı var. Gəldi, gəldi. Deməli ki, sən bir dənə sazan tutmuşam, 8 kiloluq. Burada vuruşdum da o 8 kiloluq sazanla. Aparmışam onu evə, yoruldum da arvada dedim ki, onu dəymə, birazdan yiyəcəm onu. Qardaşın götürüb gəlib, deməli qardaşı ilə bunu qəşəb pişiriblər, qızardıblar, yeyiblər, iyə durdum. İyə durdum ki, balığın başı qalır. Bana qaldı ki, yiyirsənmi? Dedim, mən balığın başım, mən nə blok pişiyəm. Bunu nə tər döyürəm, bunu nə tər döyürəm. O, çatdaz ədə bu kəndin kişiləri 30 nəfər yığışıb bir canavarı tutur. Onu şapat deyirlər, elə şapatladım arvadın qardaşım. Mən görək. Başıma görüm, gələk burnunu burada çəkəsən. Yəni, bu dəniz beləsinə var ya, bura dur. Var daşı, get burnu orada çək. Və
Başıma dönüm, yer git o tarafta zarı, imkan ver balığımızı ıslak. Çok xayiş edirəm. Atacağım! Atacağım özümü dənizə! Bir yolluq, gedəcəm bu dünyadan. Öldürəcəm özümü! Onda vaxtımı alma da, bir dəfə əli tez tullan. Dedim ya, biz de balık tutak, biz de işimizi bilen. Al çay da. Buranın suyu derindi. Buranın yok, o tarafınki derindi. Dedim, orada tullansan dübürüt gelersen bir deyin. Ha, burada bir sen, ben de varım deyin, çok şey deme. Ora derindi ha. Ha, ora derindi, orada hem de ben sana geç satacağım bir deyin. Ay Allah, ay Allah, pis olayım sana. Ben bakıyorum. Seni başlamayacağım, ay teki. Saçtır, nesi gelir? Saç dur. Sakit dur, başıma dönün. Öldüreceğim özümü, öldüreceğim. Öldüreceğim özümü. Ben olsun yaşayayım bilmeren. Lan sen yaşayan mı? Sen imkan bir balık tutan. Ye biz yaşayan kada. Yaşayan mı? Yaşayan mı? Ben seni bağışlamayacağım Aytekin. Bakın niye ben adım gitti. Aytekin'e de deyim, obüsüne de deyim. Dur ki tutar ve o balığımızı tutar da. Hop. Nəsə gəlir. Gəlir. Aytekin. Hala səhər Aytekin deyəm. Gəl, gəlir. Gəl, gəl. Sənə gəlir. Sənə gəlir. Sənə gəlir. Sənə gəlir. Sənə gəlir. Sənə gəlir. Oh, canım, canım, ah tuttuk ha. Ara sen. Ne zor balıktı. Ara, bir tek kara gelin ya. Sen ne çıksan lan sana beni? Ha? Olur. Ama bu sen ne yapacaksın haydi şey sana. Kim çıkarttın ha bayrağı? O de bu. Allah de bu dendeki ne olur? İki saat sattın ne de. Aşı, sen işin yüzün yok değil. Ben de çıkarttım bayrağı. Allah sen ağzın ne gezir benim karmağımda? Ha? Ben badalazam, ey bağlı zattı önümden. Bir şey başa çıktı. Badalazsan soğulcan ne yiyeyim sen? 4 saat yemem sudayım, 4 saat deyim. Azından ölürüm, ben yiyemem yemez. Gördüm et okşam bir şey sallanayım, cümdüm üstüne. Hele bizim kalbasadır. Ağzımı attım beni kalbasadan, şişeyim de attım çıkarttım ben. Aa, sen dedin, denizin altına kalbasa yemeye düşün sen. Ben mesela bundan oynuyor ya, git şişeyim buradan. Ben de böyle bir suyu itedi, dartıran bayağıdan. Sen bunu da oradan nece dağıttın çıkarttın böyle, bu ağır halal diye sana. Sen de git şişeyim, sen bunu oynama. Ama derim bunu ne pişirerdim balık olsaydı. Niye dur? Pişirerdim de sana. Aa, ağzını da açtık pişirer lan. Pişirerdim. Ana bir dakika pişirmedi ki sen de sen yarı sıçrata bu da pişirmeye meyilli değil ki. Balık kullan her şey. İşten güzel yok. Bana bak. Balık zatı var ama böyle. Yani şey... Ben sen Aytekin başını bıraktın. Ya Aytekin! Ben sensiz de... Aa tut tut balık tut! Sen de gel. Sen de gel. Lan benim şey bu. Aa bu nedir? Otur! Salır geldi. Tak tak tak. Bir an ola. Ha senin ne bir dayağın var ha ya. Ya bu su iti yok şu an düşür. Ya bu tıspağa düşür. Bu tıspağa da bu böyle ha. Kardeş. Sen o tıspağa ya. O sen... O sen ne gündür sana böyle tıspağa ola. Suya çeksen sen. Hadi biraz dertsizat çeken tıspağa da görmüşsen sıfatından gör. Dertli sarı tıspağa da bu. Danışan tıspağa da deysen bana, danışırsan sana. Hadi bunu o kadar çıkartmışam böyle, itin sözünü demişem deyim, bir danışır. Dedim, sana ben bir defa demişem ki, benim karmağımı yeme. Demişemse dememişem. Hoşun gelir bir gün sen çanağı vıdağdı. Hoşun gelir senin. Binnet, yumurtadan çıkan teze balamın canı için. Özün dertli. Ben gelmeyi istemirdim. O adımdan bilir ki bu tıspağa. Daha gelmeyeceğim. Hadi bir iki tane daha parmışam evde uşaklar zadlar oynadık da. Yer git. Yer git sen de yer git yeme. Git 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 git. Bana bak. Derem balıkçılarda bu onlara tatlı yemeler. Aha tizsiz kalbasa zat. Belki derem ne atıştırardık. Ay teki ne işe adam düşmür diye sen. Ay teki. Ay teki. Ben sensiz kalabilirim ay teki. Niye böyle atıp gittin ay teki? Ala tut! Tut! Sen böyle atıp tut! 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 Ola bu nedir? Bu nedir? Sen öyle balıktan başka her şey çıktı buradan. Ola bu nedir? Ben kızıl balığım. Hayiş edirem. Beni yemeyin. Hiç arzınızı deyin hayata geçirdim. Üzüm çıkın gedim. Binnet.
Qarmağımıza deyəsən qızıl balıq keçib, hə? Mızanı yığışdı, hə, qarmağıma, mızıya var. Ah, xayiş edirəm, yemeyin məni. Mənim uşaqlarım var, buraxın gedin. Məli bax, sən də şahid olmuşsan, bir dənə arzu deyir, sən qalan mənim, ki mən bilirəm, mənim arzularım var, xüsusidir məndə. Tak, deməli belə. Birinci arzum. O müqayənə var, hadisə. Boynunda ilandan birini təşkil edəmə, qabanda oriental oynasın. O hadisə ilə çətin olar, amma renka ilə düz qoş eləyə bilər. Gəlsin. Sən canı deyib, renkanı da hazır qılın ayaqda gedirik oradan da. Mənə bax, onu gör, nə deyirəm, qulaq az. Hay qız, mənə bax, düz əməli deyəm. Bir dənə yaxda təşkil elə mənə. İçində də 300 dənə Ukraynalı model. Hə? Mənə bax, bu bildi istiyor, ha, qızıl balıqdır. Sən bunu yüklüyürsən, yəni. Sən yaxşısı budur, gəl məni ye. Yiyim da, o yiyim. Ana, çəkin, çəkin bu tərəfə, sən çəkin. Ana, yaxşı təzədlədir, sən, ay, təkin, nə yoldu, ay, təkin? Sahibim, arzularını bir həyata keçirdim. Sənin qazanalım, məndə rahat arzularda çətin döyür. Mənə nağdı, biraz pul lazımdır. Pul lazımdır. Pul. Əmr elə sahibim. Ama işləmək lazımdır. Sahibim məndən pul istəyir. Aha, ya Allah, haradadır pul? Ha. Ne olur? Ah, su iti geldi. Allah bu bayağı vatalans deyip, bunun el altısıdır ki bu. Ha var abi, ne var bu kalpası yiyir, yaş yiyir, ne yüklemez. Oh. Dostavkada istiyor. Maşın. Maşın? Maşın. Emir ele sahibim, sahibim benden maşın istiyor. Ne de belliyen de gelir derse. Gelir. Maşın. Ana. Maşın. Oğlum. Maşın. Bəh, bəh, bəh. Bu həmin tüsbağa deyil bu. Hada, hada, həmdə şofir işləyir. Ola, bu sundur. Ola, bu sana bu divişəyində su mənə ləzzət olur. Sundur. Mənə bax. Sahibim, üçüncü arzımı deyil. Üçüncü arzım oldu ki, bizim bu arvad evdəki. Biraz o deyil. Biraz yox, ümumiyyətlə o deyil. Mən elə bir ki, bir dəfə aparmışam, bir dəfə bu türk həkimlərinə zaten yığdırmışam. Tam o deyil. Elə bir ki, 190-a nə qədər maya qoysan, o S-klas olası deyil. Yeniyə bilərsən, babat edildim. Yəni, elə olsun ki, yəni mən iki dənə balıq tutum qaçım evə, belə bir şey. Əmr elə sahibim, sahibim məndən babat həyat yoldaşı istəyir. Babat qızıl balığı nəyəmə? Ay, binlər, ay, binlər. Budur? Ay, binlər, eşidirsən, evimizə bir dənə hündür boy, qəşək bir qız gəlib, sən istəyir. Sənin qadan alıb, sən belə elə. Kimdir o, kimdir o? Səninlə işinə qalıb, nağdı belə, verini düşünücük, bas dədən gələ. Cəl, cəl. Sahibim. Bəl. Sahibim. İşdir, can. Mən sənin iç arzunu həyata getirdim. Lan. Burax məni, çıxın, gedin. Rahat, təşkil elə, qızıl balığa bir dənə kömək eləyə. Allah, yeyək də bunu. Allah, dədən yeyirik də belə. Ay kişi, sən demədən axı o qız kimdir? Ha, sənin nə işinə qalıb, kimdir, nəçidir, sən ged dədən evinə, məsəl Türkiyədən şəkildə çək göndərdir, onunla agah olacaq kimdir o. Gedin, səhv, dərdən. Asıl edəm. Ola ver, mən də tutmayayım, sənə nəsə xoşuma gəldi, bu konkret. Ay, bir dəqiqədə onu istəmək lazım, bildin, tutmursan yaxda. Binlər, salam. Sən burada vaxtı demək, bas git, nəsən nə işi var burada? Kimdir, kimdir bu? Ay, nə işinə qalıb kimdir, necə siz xanım? Yaxşıyam, çox sağ olun. Mən axtarırız. Bəli, bəli, siz axtarırız. Odur, sələm odur, qızıl balığı tutum onu. Mən də istəyirəm. Ama çıca nə deyirəm, nə deyirəm. Onsuz da bundan olmayacaq orada. Elə bir şey tapasan, tapsan. Sən pulu verirəmsə, sən çıx get maşınla. Necəsiniz? Yaxşıyam, çox sağ olun. Deyirəm, uzatmadan keçək. Mənim telefon nömrəmi deyirəm sizə. Bir Novxanı tərəflərdə bir bağ yeri. Orada deyirəm elə, həm balıq tutaq, həm elə sizi də tutmuşsan. Açıq deyim, xanım, mən özüm... Zibildir bunun içində. Nə zibildir? Zibildir, zibildir. Ya puldur, zibildir. Bəlkə pul zibil kimidir? O da zibildir, da bildiyin zibildir. Bax, bana, bax, ala. Bu maşın? Maşın ilanım. Yox, maşın yaxşıdır. Hə, maşın bir dəfə qız. Pis yumuydu, maşın ya. Yaxşıdır. Bilmə, ay, belə bir şey dedin. Qadının sözləri idi, qadın sözü idi. Ola, o
Ala o stakan moş giymiş ha. Maşını yuyub. Mən ola, sən ola, qız ola, balıq elə bir maşındır. Çıxdı, əsas budur. Əsas budur. Xanım, siz onu biraz qətələşdirək görə mən də işimi bilim. Mən axtardınız, neyinirdiniz məni? Bəli, mən sizi axtarırdım. Bəh, mənim adım Sevincdir. Sevinc əla. Bəli, deputatlığa namizədliyim irəli sürmüşəm. Qapı-qapı gəzib imza toplayıram. Siz mənə imza verə bilərsiniz. Deputatsınız siz? Bəli. O torbanın içindən şunuru çıxar da qızıl balığı toka qoşadam onu. Ola! Çıxar da onu! Burdanı, gəl! Yer mənə! Tutturun! Mənimdən saxla! Axşamınız xeyir olsun bir daha. Salam edirəm, amcacığım. Ha, əziz dostlar, soruşmuram, bəyəndiniz yoxsa yox? Demək ki, bəyəndiniz. İstərdim növbəti səhnəciyimizə keçməmişdən əvvəl sizə bir sponsorlarımızla bağlı bir qısaca bir məlumat verim. Bu artıq ənənəyə çevrilib. Milyonların sevimli içkisi olan Bizon Enerji markası 2015-ci ildə yaradılmışdı. 4 illik qısa bir dövrdə böyük inkişaf yolu keçmiş və bugünkü gün geniş istehlakçı kütləsi tərəfindən ən çox sevilən və içilən məhsula çevrilmişdi. Bizon Enerji ISO 9001 keyfiyyət standartı ilə ən son dünya texnologiyaları və qabaqcıl dünya standartlarına uyğun istehsal prosesi ilə yüksək ixtisaslı istehsal mütəxəssisləri tərəfindən istehsal edilir. Bizon Enerjinin yaradılan gündən bugünə kimi məqsədi Azərbaycan istehlakçısına ən münasib qiymətə yüksək keyfiyyətdə məhsul təqdim etmək olmuşdur. Bizon Enerji gündəlik fiziki və əqli fəaliyyət ilə məşğul olan insanlar üçün əlavə güc mənbəyidir. Bizon Enerji üçün ki, güc sizlərdə olsun. Və növbəti sponsorumuzu istəyərdim məlumat verim. Verişimizin xüsusi sponsoru, məktəblərin arzusu olan OYAL məktəb ləvazimatlarıdır. OYAL-ın bir-birinə rəngərəng məhsul çeşidləri, rəsimləri canlandıran rəngli karandaşları, vərəqlərinin ağlığı ilə seçilən dəftərləri, yazı xəttini düzəldən qələmləri, övladlarımızın bacarıqlarını inkişaf etdirən vəsaitləri, milli ənənələrimizi özündə qoruyan rəngərəng məhsulları vardır. OYAL məhsullarının ofisiyat mağazaları ilə yanaşı Azərbaycanımızın istənilən bölgəsində əldə edə bilərsiniz. Siz də məktəbli arzuları olan OYAL övladlarınızı sevindirin. Əziz dostlar, istəyərdim növbəti səhnəciyimizə bir keçid almamışdan əvvəl sizə bir qısaca bir məlumat verədim. Mən yadınızda da yoxsa yox, bu nəvə babasını gətirir şikayətə, qabaşı baba deyə. Və həmin səhnəcinin davamını sizlərə təqdim edirik. Şikayətçi, gəlin birlikdə izləyək, görək bu nəvə bir dəfə oqqa çıxarır. Ha, qırağa getmə, yaxşı? Burada ol. Salam, Aqsaqqal, gəlin. Gəlin, keçə zəhmət olmasa. Salam, Beyşim xanım. Salamlayıram sizi. Prosta... Oyna, oyna, telefonda oyna. Eşidirsiniz məni? Eşidirəm. Siz ki, mənə mobil telefonuma zəhv vurdunuz. Arvat yanımdaydı, aptekdə idi. Arvat da dəndə arvatlardan ayıb olur. Arvat da kol-kos da belə bir şeydi. Şübhələnməsində nə də çox... Sual zadı verirəm, dedim, elə burada danışarıq. Aqsaqqal, mən sizi nəvənizə görə çağırmışam, bura. Gəl, beni gəl. Bu dəqiqə əsas o ki, çağırmışsınız, düzdür? Yaxşı da ki, siz də nəvənizlə gəlmişsiniz. Ağzı bütün uşaqdır, ondan narahat olma. Siz məni prosta deyin, görüm, harada bəyənmişsiniz. Çünki mənim İnstagramda 3 dənə izləyən var. İkisini üzdən tanıyıram. Orada biri var. Su filtrlərinin onlayn satışı. Çox qəşək variantdır. Biraz hazırlıqsız gəlmişəm, yoxsa mənim bir kostümlarım var ki evdə. Ayıb deyə, gör sizin neçə yaşınız var. Ay, xanım, yaş nədir? Uzaqdan düzdür, sovet maskiviçini oxuya bilərəm. Amma sən içəri bax. Böyrək, dalaq, ağciyər, qaraciyər. BMW-nin usilinli motoru. 4 dənə qüsü sənlə bığ, bığ. Stavordan tarpanam, çox, çox.
Yox, uşağın yanında çox şey eləyə bilmirəm də yəni. Asaka, siz deyəsən mənə səhv başa düşmüşsünüz. Mən bu restoranın administratoram. Sizin bax bu nəvəniz burada ad günü keçirdir. Sonra da dava salıb. Bir də. Buraya görmə kabas təkəri. Buraya görmə. Ha, biz səninlə orada aptekdə dərman alanda bu xanım bəzər vurmuşdu. Biz də yanında da dərmanı atverit elədik, gül aldım xanıma. Hə, baba. Ya zər baba. Sənə görə çağırmadın biz bura. Sənə görə çağırmadın. Nə məsələdir ki, nə olub ki, borcu zadı qalıb bura, nə olub? Yox, borcu zadı qalmayıb, 3500 manat hesabı idi, hamısını bağlayıb. Bir dəqiqə daha gülüstürəm, o rəqəm bir də deyək. 3500 manat. Acı da yaxından. 35 dənə yüzdük, indi bildiniz? Bizim yüzdük. Bəli, qırmızı yüzdük. Qırmızı? Bəli. Ha, pıtırğan. Sən... Nə var bu sənə? 35 dənə yüzüyün, nə qədər sənə bizim evdə xalı dəndiki görməmişsən? Sən, o gül olar bir dəqiqə, yaxşı bunu almışam. Ha, o xalı dəndikdə bir dənə limondu, iki böldü, iki dənə para limondu. Ay, susak, iki dənə donbalan var orada, nənənin təzliqinə görə almışam. Bir də nənənin dərmanlarıdır. Sən götürmüşsün, bu üstünə, kimə ad günü keçsin sənə? Pəlvanəmə, aşkıma! Aşkıma bax, aşkıma bax! Bu tür seriyalara bunu evi yıxıb, bunu yıxıb bütün uşaqların. Hə, onu bura köçü gittiyəndə yaraşır, bu ağıza aşkım yaraşır. Beynim, sevirəm. Əlim ağrıyır sən döyməkdən. Dəni, nə eləyim mən də, bu 3500-də ödəyib, başqa bu dava zadına məsələdir. Aqsaqqal, sizin bu nəvəniz ad günündə 8 butulka viski içib. Sonra da bizim işçiləri döyüb. İndi onlar da sizin nəvənizdə şikayətçidirlər. İndi bir-bir gələcəklər, qulaq asarsınız, deyərlər o şikayətlərini. 8 nə içib? 8 nə? 8 butulka viski. Stəkan olar, ya boşqa bolar, butulka nədir? Butulka, butulka. Gəlin, gəlin, Ehtiram bəy. Gəlin. Ehtiram bəy bizim restoranın ofisantıdır. Sizin nəvəniz ad günündə onun qulağını kəsib. Abi zinginləmə görə qardaş. 800 butulka viski nədir? Ha, 800 butulka viski nədir? Cəmaat 500 nəfərin toyxanaya verir, hələ acı da qalır. 800 butulkanı yanbaya qoyanda sənlə böyük eləyir. 800 butulka viski. Hələ qəşmişsən ağzı? Ehtiram bəy, deyin şikayətinizi, buyurun. Buna, mən rəsxoduma bax, hə. Nə olur, zinginlə bax, qardaş, asla-asla danış görün, nə olur. Axla qal, hələ bil ki, mən buna qulluq edirdim. Gün kimi qəlyanını gətirdim, qoydum qabağına. Sən çayını süzdün, dedi mənə ki, meyvə niyə gətirməmsən? Dedi mənə meyvə nədir? Meyvə mən deməmişdin axı, zaxaz edəməmişdin. Dedim, eşitməmişəm də mən yəqin. Dedi, gələ eşitməmsən, onda sən bu qulağı neynirsən? Götürdü sumkasından bir sağa çıxartdı, kesdi qulağımı. Uşağa nə? Nə bıçaq, hə? Hə nə bıçaq? İzi itirmək üçün bastırdım baba. Yox, yox, yox. Özdə o palojnası idi, kestim o qulağını baba. Hə, marajdana da, da görə. Palojna, marajna yox. Hə, sən özünü bastırıb qutarsaydı, bizim canımız qutarardı. Bir dəqiqə, çox üzr istəyirəm. Dalıyıb məni o. Qaldım belə, sən... Bu sənə deyib sən eşitməmsənsə, bu normal hərəkətdir əslində kəsməyə. Amma bu uşaqdır deyənə düz eləməyib. Hə? Hə. İndi hanı o qulağın, hanı sən? Mən özüm sancasda işləmişəm. Burası bir şey olsun da, əsgərdə sancasda olub da, tip qardaş kimi. Hə. Sən qabaq da zingilləyirdin belə, yoxsa indi qulağından sonra olub bu? Yox, qabaq gün kimi sesim var idi, təzə başlamışam. Ha, bu quduzlaşacaq ha, buna baxdığında iyiləsin vurdurur. Hanı sənin qulağın, gətir yapışdıra bəlkə tutdu. İndiyə qulaq qala, qulağı attı bayrə də, bayrə də pişik oturmuşdu, pişik götürdü, qulağı qəçdi. Nə qara, mən pişik də tanımıram, eləmirəm, neyini yəm bunu? Mənə qulağımı kim verəcək? Bunun hansı qulağından xoşun gəlirsə, bunu kəsib verənlər, dikərlər ona. Həni? Prosto bunun rəngi qaradır, sən ağ adamsan görəm. Onu çəkərsən, WhatsApp-da atarsan mənə, bununla rəhləri tuturaraq verərim, mal yaracaqda. Qalmayıb axı. Bu birisi. Normal, normal, darıxma, qulaq səndədir, elə. Yaxşı, hazırlaş qulağını. Hazırlaş. Gedin mənə. Şirgütdə dayı. Gedin, gedin, Ehtiram bəy, gedin. Sən ləddaşa çox şəhsət edəm. Göndər, şəkinin göndər. Uşaqdır dayı, uşaqdır. Neyirək, ağaraq, nətər edək? Görsüz də nəvəniz neynir. İnan ki, qızım, bunu dayı döyməkdə mənim hayım qalmayım. Dədəsi bunu sən nətər döyüm.
Bəquş daroşqalı bir bəl. Bunun qoyruğunun üstündə, bunun üstündə qaçır. Bunun. Amma bunu elektrik tokuna verir. Toka hər ay 400 manat atası işıq pulu verir. Bu düzəlir. Mən deyim. Nə edeyim mən? Nə təhliyim? Sən bundan qutardırsın inşallah. Yox, gözlüyüm. Gəl. Sevin deyik. Buradadılar. Sevin deyik. Can, can, aşkım geldi. Sakın beni alın. Bir şey olma, mənə vuracağım birbirine. Bir dana bunlar çatmırdı, olduq paket. Empati. Ulan ne? Sana ne ki, maksakkal. Ne eşitirəm, buyurun. Bilirsiniz sizin bu nəvəniz nələr eləyir? Ay kızım, mənim bu nəvəmin işləri dastan kimidir. Deyirlər, qaçaqın abi bir oturma bir quzu yeyirdi, dastandı, dur. Bunun da söz söhbəti dillərdə gəzir. De, görək nə olub? Nə olacaq? Sizin bu nəvəniz, bax bu pistoleti. Yerib qızıma ki, qoy çantada. Buyurun, buyurun, baxın. Buna da? Tapanca baba. Gör lan, ne tapansa deyirəm, buradır bu. Samadın kızı nəvəmdir tapansanı? Didim birden boğaka girəncə qabağın keserler, özünü müdafiye edin baba. Mən düşmənli adamam be. Sənin düşmənim bana, ne bilirsən, bir kere bana sənin düşmənim. Sevin deyim, benim askımdır, ona göre. Buyur. Tamam, tamam. Askım sen. Karoşlan beni. Ben babamın sana adı yazdığı için çizmem. Gidim ama. Buyur. Ben senin adını kalbime yazmışam, pervane. Buyur, buyur. Mən bunlara telefonu qadığını eləmişəm, bunlar əbəl başlı yazışırlar, İndi hələ ki, özünə yazır, birazdan, Mən bilmək istəyirəm görüm, siz axı niyə nəvənizə tərbiyə vermirsiniz? Sizin bu nəvəniz banditdir, xuligandır. Özüm kənardan ona fikir vermişəm. Ay qızım, bir dəqiqə dayan da. Təhləmişsiniz, uşağı. Sənin öz qızından xəbərin var? Hə? Oğlum, gəlmişlər bizi, Allahdan mən evdə oldum, Gətirmişdi evə, iyicə gəlmişdilər evə. Mən gətirib qoymuşam, özünüzdən xəbəriniz yoxdur. Siz heç narahat olmayın, mən evdə onun tərbiyəsi ilə məşğul olacaq. Görürəm elə, hər dəfə gətirib çıxardırsan, bunlar bir-birini təzdən görürlər, təzdən başlayır bunların bir hekayələrini. Ata. Bu da pistolet, pistolet, pistolet oynayıblar yəqin, uşaqdılar da. Ehtiyatlı olun. Biz əvvəl əllə oynayırdı. Bunlar niyə bunun qəşəkləri çıxıb da, bunun su atanı var. Bu nə atır görəsən? Lazım ne baba? Öldürmüştün şirin mamanı. Benim bir şakarım vardı, biri de geldi onun üstüne. Mübarekti. Tam şakar oldum, bunu sen oradan alırım sana. Yaxşı kardeşler gönderim Nazi. Var bunun içinde bir tane de güllə var. Yaxşı qardaşları sən hardan tapırsan, bala? Mənim 65 yaşım var, bir dənə o yaxşı qardaşların birindən söhbət eləyə bilməmişəm. Sən bunların kontaktına hardan çıxmışsan? Nətər tapışmışsın, səsiz? Hə? Bunun içində bir dənə güllə var, narahat olun. Söv, məndədir. Bunu verəcəm atasına, oturun, gələn atada kriminal verişinə baxarsın. Deyək ki, ata ehtiyatsızlıqdan evladını öldürdü. Elə bir xəbər yayılacaq. Sən o. Buna deyil, buna oyundursan çağırdırsan. Sən nə oyun çağırdırsan? Aha, gəlsin. Öldüm eyni. Aqsaqqal, gözlüyün, şikayətçilərdən boluq, indi biri də gəlir. Buyursun, gəlsin, gəlin. Sənə 3-5 manat nədir, onu hardan almışdın ha? Ceyər axşamıcan baba. Salam mələsim, Aqsaqqal. Vay, mənalı müəllim, necəsiz, necəsiz, necəsiz? Öpürəm sizi. Ölürsən öpüşmək dənəsi, Aqsaqqal. Mənalı yox, Namiq məna. Namiq mənalı, hə, Namiq məna. Nətəsə, qardaş, sən elə axtarırdım ki, bir sualım vardı sənə, bunu verəmirəm də sualı. Bir ara bir şey tapmışdın, bədiyə. O nə idi? Hələ bilmirsən nə idi? Valla tapanmamışam. Belə baxdım, açdım internetdə, o da deyişik, bu da deyişik. Valla bax, o da deyişir xanım da, mövzunu biraz yumuşaldatda, uşaqda öldürdü sən. Bu da deyir, bu da deyir. Baxıram bunu hansıdır bədiyə. Biri arada durur ayaqsı da deyir, sonra oturur siqeyt qoyur. Bunu, odur bədiyə. Ayaqsı da duran, ayaqsı da duran. Ayaqsı da duran bədiyə. Hörmət xatirində ayaqsı. Oturan mıya xanadır, ayaqsı da duran. Onu yama tapsın, sən yama çörəngi yedilər amma bir ara. Öyle sözü tapdın, aradan çıxdın, ona girdilər birbirinə. İşi qurmuşdun. Oğursan, oğursan.
Deyirəm bu şov biznesində bir tapda bir şov bədiyədən zaddan ki bu şov biznesində düzəlsin də. Ha qardaş oxuyan yoxdur, kaset verən yoxdur. Hər anlatsan xəbərlərdir. Xatirə İslam evinə gedənmədi palçıq idi. Bu dırk bu bir xəbər. Bu anlatırsan Abbas nəm ki edin nədir o Bağırov. Getdi bar top oynadı. Zırt bu da ikinci xəbər. Bu nədir? Ha gedin mahnı oxuyun, konsert verin cəmaatı, əyləndirin siz nə onu çıxardınız? Hələ bir baş şey, təzə çıxıb o da. Hər anlatırsan o da. Taci Şahmal oğlu var. Hə. Balaca uşağın çimizdirdi. Əsəl uşaq çimizdirə yaşa. Harney. Tek koyma oxu, onu elə bunu elə bas gibi de. Tap çıxart, tap çıxart, görək bir. Sən də olar elə, tapıntılarını da çox sən. Aqsaqqal, mən bura şov biznesin məsələsini həll eləməyə gəlməmişəm. Ne olub ki? Mənim özümün dərdim var. Sən nə dərdin olacaq, maşallah. Allah sağlasın, oğlunu da xoddamsan elə bir yerdə gedirsin toylarına. Bir elə sən qalmışdın demeyən, sən də dedin. Valla elə, nə tər qurmuşsan o liniyaları? 6-7 şadlıq saray bir evə axır belə. Sən nə dərdin olacaq, qardaş? Aqsaqqal, bir imkan ver, sözümü deyim. Ne görək nə olur? Sənin bu nəvən var, ha. O günləri mən çağırıb ki, bəs gəl, sevgilimin ad günüdür. Mən də dedim, uşaqdır da, müştəridir gəlib. Gəldim, iştirak elədim ad günündə. Məndə vardı o bir kişilin kəlamlar dedim. İndi orada da qonaqlar əyləşmişdilər. Yaxşı qardaşlar. Stolun üstündə hörmət elədilər də. Belə bir kiminəcəm belə pul var idi stolun üstündə. Nə oldu sonra? Nə olacaq? Bilmirsən nə oldu. Nəvən götürdü pulları çıxdı getdi. Başan neynədin? Mən neynəsəm? Mən də dedim gəlin bir böyüklə deyim ki, bax dərdim budur da. Ay qardaş, elə düşünməmiş qaçırsız böyüklü üstündə. Sən özün böyük deyilsən. Bir özünlə qıraqdan bax gör nə boydasan maşallah. Və bu canı nə bax istifadə edirsən sən? Əlin qaç bir dənə? Buna bax. Düz aç. Yani bu da var. Lapaşkədir, lapaşkə. Mən bunu belə torpaq zadı nətər eşəlib qaldırmırlar. Bunu belə bir balaca qaldır havaya. Taraf bir dənə qulaqlarına vur, burnundan qan gəlsin. Özünə gəlsin də. Hər şeydən ötürü qaçırsız mənim üstümü. Ha, uşaqdır, mən buna əl qaldırım indi aqsaqqal. Ayıb deyil. Hədi sən əl qaldırma, əl qaldırmasın, bal qaldırmasın, axırda belə olur da. Nə qarağındır, nə olsun, uşaqda bu söz demişsən, pul verib də. Ha, sonra? Rətələ, zəhmət çəkmişəm, əziyyət çəkmişəm, o qədər iştirak eləmişəm. Nə qarağındır? Özü də gördü də. Kimin baba? Nə deyəndə bu kişiyə? O bizim böyük sənətkardı, qurbandı pul ona baba. Bir səhvd eləmişəm, verərəm pulunu. Varım ki? Qardaşlar göndərib Moskvadan, nöş yoxdur. Bəra bəyə, bəra bəyə verəcəm, verəcəm. Bunun puluna bax, ha? Bunun puluna bax, ha? Ay qardaş, bir dəqiqə, üzr istəyirəm. Ha, bir dəqiqə də. Ağzaq var. Mən sənədən şot, özünüzü bilərsiniz. Şu dəqiqə dəyədir. Nə deyim sən, küşəlmə söz deyimsən. Bayaqdan mən səni tərifləyirəm, qaldırmışam göyə. Bədiyə oradan gəldi, meyxana buradan gedir. Mən dediyim söz deyil, çıxart bir 50 matda sən ver də bələ. Sən nə deyimsən ki lan? Nətər, bayaqdan tərifləmirəm, sən də kimsə tərifləmsən də. Təzə çıxıb, böyle axşama kimi çayxanada söhbət edirsən. Orada sən pul verirlər. Ana çayxana, ad günündə iştirak eləmişəm. Bir saat boğazımı... Gəlmişsən, əmsi kimi sağ ol. Hə, başqa? Gəl, mən də səni tərifləyim. Deyim mi? Ay Namiq mənada yoxdur, o Namiq məna bədiyənin şahıdır o annən bəri, yoxsa nə bilim belə kraldır, ver də nə gözə? Tərpənmirsən? Budur da, sənin dediyin budur da. Tərpənmirsən? Qafiyələr uyğun gəlir. Hə, yox, kim problem var, gəlsin şikayət eləsin. Xəbər görmə. Xəbər görmə, ay, dil git şikayət elə. Mənə nə atılsın? Sevirəm səni, Bərdana! Gəlin, gecək polisə şikayət eləyin, gəlin. Polisə! Şikayət eləyən ə. İnşallah məktəbdən çıxartmaq lazımdır. Salam mələkim, salam mələkim. Axşamınız xeyir olsun, əziz qonaqlarımız. Çox sağ olun, mənə dəvətimi yerə salmadınız. Gəldiniz mənim bu oğlumun sünnət toyuna. Deyiş, çox sağ olun, çox sağ olun. Bilirsiniz, bu sünnət toyu hələ bir şeydir ki, bunu mütləq eləmək lazımdır. Yoxsa alınmayacaq. Amma bir dənə məsələ var da, bu sünnət toyunun dəvətnaməsini ki, aparsan, verirsən, baxırlar, deyirlər ki, Allah xoşbaxt edilsin, böyük toyuna gələk. Amma boş söhbətdir. Axşam ki, gedirlər evə, tək otururlar. Deyirlər ki, buna bax, yekə kişidir. Bunun işinə gücünə bax. Sünnət toyuna adam sarılır. 100% bu pul yığmaqsa edir. Hələ düz tapıblar. Mən hələ pul yığmaqsa edirəm. Bilirsiniz,
biraz elim aşağıdır, bir daha moyka açmalıyam. Ona göre dedim, bir daha sünnet doğaydı, benim moykanın pulunu orada yıkaram da, ona göre. Şimdi ben bu oğlum, inşallah çağırıram oğlan, sünnet algıçlarımızla Ayxan babamızı çağıran, Ayxan, gel benim babam, çağırdı sen. Hala, akşi, gel babam, gel buraya, gel, gel. Hala, gel yakışa edeyim. Hala, yakışa edeyim. Ne oğlum sana, ne sağladın? Korkuram baba. Aa, neden korksan? Aa. Gel buraya, gel eyle, gel buraya. At onu da yanındadır, kes otur. Kes otur. Kes mənim oğlum, kes. Korkma, korkma, heç nə, burada qorxulu bir şey yox. Qorxmuram ki. Həli, hə, qorxma, qorxma, əli. Qorxmuram. Hə, bu meyxanasız, meyxanasız. Bu sünnət doya alınmayacaq. Ona görə, ona görə, mən istəyirəm, bu mehman qardaşım da mənə sözümü yerdən salmıyor da, gəlib, çox sağ olsun, çox sağ olun. Çox sağ olun, sağ olun, atam, sağ olun. Bizim iki dənə meyxana ustadımız var, istəyirəm onları dəvət edeyim, gəlsinlər. Əziz qardaşlar, gəl o. Gəl qardaşım, gəl buraya. Gel. Gel atam, gel. Kalk kalk, Allah'ım bağırıyorum. Kalk, kalk. Salam vereyim, salam vereyim. Bağla avzan göreyim, bağla avzan göreyim. Kardeşim. Ha. Bu, bununla ne çağırmışsın beni? Sanatkar. Neyse, neyse, neyse. Siz başlayın, ne kırda kırda. Sen bilirsen de o nene hakkında bana söz dedin ha. Ha bildim ne yapayım ya. O kalıp ha, çün kalıp bende. Bu bir şeydi, bunu ile böğüt övüyle bir yere salmak olardı ya. Yok daha birinci başta kadar. Ben bana başlayan, davetleme verin de şoka düştüm kardeşim. Hadi. Ya bunu sünnetim bugün. Hadi hadi atam, hadi. Ben de burası şeydi, cemaattan üzül istiyorum ben özümü dekişmeye saklamışam. Özümü takdim edeyim de Salman elim yandı. Ha bunu hamı bir daha üzül istiyorum, ağzımı kayırttırmışam dünen. Burada ağzında şeydi, Alman sıkı sement vurublar, akır tökülür ağzımın içine. Ne vurublar? Alman sementi, senlik de öyle o. Bahalı şeydi. Ağla bile. Haa, ham öyle bilir ki şeydi, ben elim yandı, lakabim, ya kimse toya gelmir, beni elim yandı çağırırlar. Hele de gör, hele de gör. Ben bu uşak vakti, parmaklarım yanmıştı. Oturdum gece bir daha gazel yazdım. Elim yandı. Hala o vaxtdan qaldı mənim adım, əlim yandı. Allah bizi bil, mənim zəhləmi tökdü. Və düşün, mən də bəyimizi təbrik edirəm. Xoşkan, çayışın mən. Xoşbaxt olsun. Allah avzan gəlir. Mən də Teymur Radiozavod adından... Nə deyə bilərəm? Xoşbaxt olsun. Yəni, böyük toyun görətdiyim görə də bilərdik. Necə qardaşım? Belə olsa belə məsləhət oldu. İndi yaxşı dəyişmələr olacaq. Düzdür, mən bilsəydim budur, gəlməzdim mən. Nə üçün? Ya o bilir de aman, sen bana nene zarafatı, onu ben şey diyeceğim. Otur yine otur, damadın meclisine kankarasını salma yine. Bana bak yine kardeşim, bunu Almanı ürəkim istedi, bunu yiyə bilmirəm de. Takan gibi çıkacak diş bunun üstünde çıkacak. Ama bunu neyim olsa? Püre eləyə bilərsən, püre. Püre? Püre eləyə bilər. Mənim gözüm istə, mənim gözüm istə, mən atırım. Ki orkadı nədir ondan kesin. Ne ürəyim istedi mən susun? Bir tane de xoraya kaşığı koyarsan böyrünün. Baş üstə, baş üstə. Sen buraya püre yemeye gelin, sen meyxana deme. Sen ne gö və bütün qonaqlarımızı salamlayıram bir daha. Özümü saxlamışam dəqişməyə. Dəqişə? Danışmı, darıxmı günə. Axşam bir dənə qəzəl yazmışam, qardaşım, qəzəl. Andıra qal səni, bu sement tapatara tökülür ağzım içinə. O, belə paçı qarışdıran sementdəndir, nədir o elə? Yigərəm səhz ora, deyək, günə. Bəh, bəh. Qədə bəh. Fəhr-i eşq içsə yağıb ləlim. Vasili. Vasili kim ola? Vasili, o təbi. Vasili. Ha, Vasili. Vasili. Ha, burada bir dərzi şey eləmişəm. Eyham vurdu, eyham. Eyham vururam, ha. Vasili məlfufa həyzatında cövhəri dür eləyib. Cövhər neyiniyim? Başa düşmədim. Abi dəl sağlayın, cövhər neyiniyim? Başa düşmədin, dur eləyir, cövhəri dur eləyir. Bilmədin nə eyhan vurdun qardaşım? Hayır, nereden başa düşmədin, dur eləyir, nə ki bu? Qəzəli tam başa düşmüşsənsə, deməli səndən yaxşı qəzəlxan olacaq. Çünki qəzəldə bir şey sir qalmalıdır, sirri. Mən özüm
Məhəmməd Füzulidən oxuyuram, Nizami Gəncəvidən, hər vərəqdən bir şey oxuyuram. Hamısını bir yerdən oxurasan tutarlar. Ama hər vərəqdən bir dəfəsi. Bəli. Bəhri müşkülü havli təhriyə. Ona bax, sözə bax. Zülfü pərişan xarı şəmdə. Bağı hüsnündə gövhər istərəm. Budur bax, iş budur. Bir daha prosto mənim bir daha problem sənədir qədəşim. Bəli. Mən yazan qazəli heç kimi başa düşmür. Əvvəl İnstagramda yox idi, biraz söhbət eləyəcəm adından da. Əvvəl İnstagramda yox idi, elə bilirdim elə mənə də tanıyırlar. İnstagram çıxandan sonra baxıram ki, heç kimi tanımır. İzləməm zadım da yoxdur. Tuturam babilə, qardaşdır, tuturam deyirəm ama izlə mənə də, izlə mənə də. Biz deyil, kini dönür, təzdə mənə çıxardır. Yüz dövrülə. Sevimli sən də, sevimli. Varım sənin İnstagramı? Məndə var ha, bir dənə var. Nə qanadan var orada? Bəli, bir sağlığına qismən 2000 var. 2000? 2000. Sən başına niyə yığışırlar onlar? Sən buradan bura mən dediklərə başa düşürsün. Mən videolar qoyuram hərdən, yazıram ora 18 plus, amma öz qəzəllərimi, meyxanlarımı deyirəm, belə deyirəm, aldadıram. Aa, yolun tapmışsan sən. Aha. Yolun tapmışsan. Dənsləri azdır-azdır aparsan, ha? Valla nə bilə, görmüşsən, sən də gördün mən onu. Ha, yaxınlarda ha, mən də eləmişdim bunu. Nə də o gövhər dedin o, qarmonçu gövhər idi o? Yox, bir dəqiqə, sementi istadım biraz, yani. Sən çayla sementi qarışdırsa ağzın bağlanar, yani onu bax. Ha, çox. Qədəş, getirdim ha, sən bürüyü. Can, sal mənim qardaşım. O, neysə, neysə? Əladır. Ha, bir dən. Böyük oğlan olsun. Bığın da qopu, bığın da yapıştırırsa bir su. Hələ, hələ, oldu, hələ. Ərsilərində şeyda baxaraq zilbətinə. Bax. Ərsilərində şeyda baxaraq zilbətinə kişvər asiqi şərmi giriftar olar. Lazım da öl dəftərini ödəm. Belə yazıram mən. Yazdım, atıram. Gör, mən onun başa düşsəm, öz qəzəlimi özüm başa düşürsən. Tam yox. Tam yox, gəlir. Gəlir. 100% o gəlirsə orada bir məna var. Ya sən başa düşürsən, tamam, bir yerdə yoxsun. Dəyişək. Ya dəyişək də bilərik. Dəyişək. Sən bir rəvayət də deyin bəlkə mən bir dənə, rəvayət deyin bəlkə mən bir dənə. Varım deyin. Bir dənə var, belə yazmışam mən rəvayət. Bir dənə, ya sözün açığı bu rəvayət. Var, sədiyin nə. Bak, sənin qəzəllərin belədir, hamısı yerlərdədir, bak, budur sağ hörmət. O əsəbdir, şahit təbidir, gəldi turladım, getdi. Sözün açığı bu rəvayət mənim başıma gəlir, yəni həyatdan götürülmədən, mən namir kimi oradan-buradan düzüb qoşmuram, yəni mən başıma gələn hal, real gəlir. Dalıyca danışırsan, görəndə öpsüm görürsüzdən. Ana, onu mən səndən götürmüşəm, qardaşım, sənin xasiyyətinə. Hazırsanızda bir dənə rəvayət, mənim dənə rəvayətim var. Dibinə. Qulaq asın, ay dostlarım, qardaşa bilirəm, bir hadisə baş verib, gözlərimə yaş verib, bir qızla rastlaşmışam, sən demə mən taşmışam, atası təhlükəliymiş, qardaşları dəliymiş. Mən bundan xəbərsiz, qıza dedim nə tərsiz, qız məni təhqir etdi, çox dərinliyə getdi. Təhqirlərdən yoruldum, iç baxışdan vuruldum, bir yumruq başına, qızı bastım maaşına. Dedim evə tez satım, subaylıq daşım atım. Elə bu sözü demişdim, qızların qardaşı çıxdı. Qızı əlimdən aldılar, özünü bagaja saldılar. Apardılar meşiyə, bağladılar ağaca. Köynəyimi cırdılar, şalvarımı soyundurdular. Bəs mən də qalaq. Sağ olun. Əla. Şalvarımı soyun. Yaxşı edək qadına. Mən bu hadisə mənim başıma gəlir, mən tam danışam bilən, danışalım deyədim, o düşür, əsəbləşirəm. Ya onlar ağın çıxartdılar, bildin, gəlin. Sən onu istəyirsən tam belə yaz, o YouTube-a gör, gözə partlayır. Deyiləsi də öyle. Partlar məndə. Onu istəyirəm, real olsun, nə? Əsəbləşmə, minən zamanı da çox yormayır. Kəm qaldım sənə. Hamı da düşmə gözləyir. Görə bu, zibil imkan versə dəyişəcək. Nar və ağzın yenə, sement? O şey olur, o keyfiyyətsiz təmirdə zatda sökülmür divan. Və elə bir başımı necə kərpədən kimi oradan axır çərik. Getdi. Dedə. Varmısan, sən də bir dənə qafiyyə? Varmıdır bir dənəsi? Gəl. Təbim gəlib tap batar abdikici gəm.
tapar Təbim gəlib tapmadaram deyiciyəm Təbim gəlib tapmadaram deyiciyəm Təbim gəlib tapmadaram deyiciyəm Təbim gəlib tapmadaram deyiciyəm Koşula koşula kanka Təbim gəlib tapmadaram deyiciyəm Təbim gəlib tapmadaram deyiciyəm Ay təbim gəlib tapmadaram deyiciyəm Gəldi geti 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 Aman sən ananın bagajın ala ala təbim gəlib tapmadaram deyiciyəm Bir aşağıdan çaldı Aşağıdan çaldı Aşağıdan çaldı onu Budu budu baba baba Təbim gəlib tapmadaram deyiciyəm Təbim gəlib tapmadaram deyiciyəm Ana mən öldü, mən gəldim səndə Təbim gəlib tapmadaram Bu gəlmədi, gəlmədi Sən bir qafiyyət səndə, bax, nə atsın səndə Kim qalıb dişimdə? Bir çətin qafiyyətə Gəlib, gəlib, gəlib Təbim gəlib tapmadaram Məndə gəldi Nə oldu bəs? Məndə Təb gəldi, söz gəlmədi. Onlar ikisi, onlar nolla fazla kimi bir şeydir, qardaşım. Onlar ikisi gələndə yanır, beynin içində işıq yanır. Beynin içində işıq yanır. Əla sözdür, buna bir dənə qazəl axşam bu gecə yazacaq. Yat, sən çalış gecələr yat. Mənə bax. Var, onu qafı gecələ. Yağmur oldu burada, o gün Rəşadsa deyişirdi, orada mən qıraqda yazdım, məşə onu deyək. Düşüm YouTube-a. Yay, düşünmü hələ. Parta gecəyim. Söyüşlədə ol, deyin, onu düşmədi. Ha, hörmətli qonaqlar, başlayayım. Hamı bilir ki, başqadır bu. Hamı bilir ki, başqadır bu. Başqa nədir, çuşqadır bu. Başqa nədir, çuşqadır bu. Hər sözübə cavab verim, hər sözübə cavab verim Vurum səni, yedə sərim, alım sənə qıza göndərim Yaxşıdır bu, mişqadır bu, ərəb ələ, mişqadır bu, nəpərdir? Mənim başqa problemlərim var, mənim üstümə yedin Alo, özüm bilərim, o səni deyər Hamı bilir ki, başqadır bu, başqa nədir, çuşqadır bu Tərif eləyir özünü, durur çıxardım gözünü Apara bilmir özünü, qatıqdır akroşqadır bu Qatıqdır akroşqadır bu, hamı bilir ki, başqadır bu Qatıq nədir, qatıq nədir Başqa nədir, çuşqadır bu Qatıq ağır oldu, abra Can beyli, can beyli, bir dayan beyli Hələ mənim dişimdə problem var, səni bizə nə edəyərəm? Buna nəzir atan mənəm, meyxanada vəzir mənəm Əmrdə müntədir mənəm Yanımdakı peşqadır bu Yanımdakı peşqadır bu Peşqadar sana Peşqadar Qardaşım, nə oldu? Çin qalıb, çin qalıb çazanı bana Hamı bilir ki, başqadır bu Başqa nədir, çuşqadır bu Gəlmirsə, pasosu çək, pasosu çək Gəlmişəm, girdim şəhərə, girdim Bir dən sana bax Şehrine bak, gözlerine bak, kendimizin gözlerine Ne olacaktı sen? Tamamen bir şey niye yaydırsan? Şehrine bak, gözlerine bak, kendimizin gözlerine bak Saç da yoktu keçerine bak, değilmiş bakış kadını Değilmiş bakış kadını Arada belirli canım O zaman tekerleğe değişme lazım Sən mən papamın eşkədə, mən cizlədirəm bu patriçkanı Gəlib girmişsən, ağzımı çıxa müşkürürsən, oğlum Bax, bundakı başqadır bu, başqa nədir, çıxqadır bu Bax, bundakı təbiyyətə ziyandır bu cəmiyyətə Yataqlanır müdiriyyətə, yandır, dayar işqadır bu, yandır, dayar işqadır bu Nədədir? Yaraşı sənə, onu açırsan zamanı sizə Telman əlimidir, elimi telman əlimidir Əbiyyidə başa düşdüyə, onu açır demək lazımdır Hamı bilir ki, başqadır bu, başqa nədir, çuşqadır bu Demişəm əlli kərəm bunu, demişəm əlli kərəm bunu Mən vurub öldürərəm bunu, oğlasalar yemərəm bunu Çün haramdır, çuşqadır bu, çün haramdır, çuşqadır bu Qalədələr orada, çuşqa, xuruşa, xuruşa
Alım bunu adaklıyım, arada bir de kucaklıyım. Kıpartıran saklıyım, yaman güzel halaşkadı bu. Yaman güzel halaşkadı. Bu ne sen benden olan problem değil, sende evde problem var. Ya sen kalaşkıyı okşattım, ona göre dedim ben. Hayır, bir damar bakın bize. Ayağım değil ki başkadır bu, başkan en eşini kalmış ne bizi de. Hadi şöyle de. Ayağım benim ki başkadır bu, başkan nedir tuşkadır bu. Haa, arvas kimi deyimsen, özünden arkayımsen. Bu nedir, neyli geyimsen, apasını vur başkadır bu. Apasını vur başkadır bu. Ne şair gördün, hardan getirdin? Aa, sen bunun bir karnına bak, bir bombasına, figurasına bak. Sen bunun bir başına bak. Çok yakşı kartoş kadın, çok yakşı kartoş kadın. Birazdan kalbe yakamazcım ha kardeşim, sen neyin misin? Ya düzgarı çatalım sen sana. Ben çoşka böyleyim, sen ben çoşkalığını kendisem burada. Hayır, ben zamanı etik al, hanımlar var burada. Tam dünyam bilir ki başka da bu, başka değil çuşka da bu. Ama bilir ki başka bu, ne başka nedir çuşka da bu. Ay, Facebook'ta yolunu azım, Facebook'ta yolunu azım. Elinde de kalyan azım, kız adıyla hamiye yazım. Tanış olun bir aşka da bu, o bir aşka da bu. Milaşka dedi. Yani Milaşko dör! Yani Milaşko dör bir tane! Özüm bilesen, Ecevdi, sen Selman Bey'le şey demişem orada. Selman Bey'le yataklan mı? Şimdi şüphe demişem daha! Kardeş, teze konağımız var. Her şüphe kalmıyorum. Mikrofonunu ver oradan buraya. Başla, baş. Ne oğlum, niye kırırsınız birbirini? Mehriban olmak lazımdı, yola gitmek lazımdı, ne olur. Zakazdı bunu gönderme ben üstüme. Ağzından çıkartayım beni kartoşuka karaşuka. Olmaz dayan. Sen adın nedir? Ben Teymur Radyo Zavod. Ne Zavod? Radyo Zavod'da Kulans Gürkan'da. İşlem verildi. Zavod işlemeniz. Ne de bu işlemir? Zavod da işlemir. Yanı burada. Sen adın nedir? Ben Salman Elimiyan'dı. Neyin adın? Salman Elimiyan'dı. Maşını da satmıyoruz kardeşim. Biz şairiz. Allah ağa sen çıldağı rahmet eylesin, sen görmezdin onu, uşağıdır. Allah rahmet eylesin. Diğerdi ki kultur mu diyorsun? Kultur ne demek lazımdı? Mehriban olmalı lazım. Ne böyle çekilen bunu düz yola gelir çıkır. Böyle kin saklayandı böyle damadın tovunda. Sen gerek birinci özün düz yolda olasan ki sonra mı onu çekesen? Bakın de sen... Kulağız gör nece dinler. Sen de çok söyleme yine kodlamsan kalıp kızalayın. Sözün düzünü diyen de inciyirsen, kafiyeleri sındırır sarayırsan. Sözün düzünü diyen de inciyirsen, kafiyeleri sındırır sarayırsan. Sen hala çattın sabını diyirsen, diyen kuşam karşımızda dağ kimi. Estir elemle gibi bir yarpak kimi. Diyanmışam karşımızda dağ kimi, estirelim kalbimi bir yarpak kimi. Diyanmışam kabağında dağ kimi, estirerim kalbimi yarpak kimi. Estirerim rakibimi yarpak kimi. Yine gitti bazı bir gitti bak gelmiş diyelim. Ama bizim senet böyle değildi kaballar. Şimdi senete çıktı uşak uşaklar. Şimdi senete çıktı uşak uşaklar. Beni yüreğden alkışlasa kolarlar. Çullu yerim bunlar korkak gibi. Çullu yerim bunlar korkak gibi. Bir yanmışam karşımızda bak gibi. Estirelim derbimi yarpak gibi. Benim söz bagajım boldu bol olacak. Benim söz bagajım boldu bol olacak. Dalın ne dalın yoktu dalın sen çere. Söz vurarım hedefine toz kasına bak. Söz vurarım hedefine toz kasına bak. Hela o birisi pibe boz kasına bak. El yandım bunun kiliç kasına bak. Kimlere göre olmuşam ortak kimi. Kimlere göre olmuşam ortak kimi. Diyanmışam karşımızda dar kimi. Eskilerim rengimi yer var kimi. Benim çünkü kulağım asıldı. Benim ikinci klapanım açıldı! Benim ikinci klapanım açıldı! Çok sağ ol hadi, sağ ol.
Feyziya belə gələn qonaqları gətir görəklər ziyasan dağları mehmanın da qızıldı barmaqları mehmanın da qızıldı barmaqları ifası var bal kimi qaymaq kimi ifası var bal kimi qaymaq kimi diyanmışam qarşınızda dağ kimi əsdirərəm rəqbimi yarmaq kimi söz uzatma acı bağırsaq kimi söz uzatma acı bağırsaq kimi sağ ol əmək Bilirsən? Anı nəqsən? Çox təsəddir, çox təsəddir içəri. Həm təsəddir, həm də əzbərlik gəlmişsən səmələ. Yo, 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 yo. Yani, biz sən biz dadaqdan dayanıyik. Şündə də problem var mənim, səbət ögürür ağzımın içində. Qalınca belə, çünkü qaladım tüm. Bilirsən, sənət elədi ki, nə oldu, radio zavod? Radio, xoğaz, bıraktan da tarifədə yuxarı. Nazirədən yuxarı qalır. Səndə nə idi, hara yandı? Müqayət oldu səndə, müqayət oldu. Bilirsən, Mütaliə eləmək lazımdır, kitab oxumaq lazımdır. Oxuyuram arada mən. Mən tərəkən oxuyuram. Nə qədər tərəkən oxuyam, gəlmir. Duayla zadından döv bu dəhsən. Zərədən, yaxınlaşar o sənə dəhər. Özdə ki, biraz mədəli olun. Qazandığımız hər bir xırda uğura görə xalqımıza boşluyum, cəmatımıza boşluyum. Tamam, mənim. Eşk olsun sizlərə. Yaşasın Azərbaycanımız. Alkışlar sanatçılarımızı eləyirəm. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl,
hər birinizə minnətdarıq. Hər həftənin 6-cı günü axşam saat 10-da Xəzər TV-də Komedi Xana izləməyi unutmayın ki, üzünüz həmişə bax beləcə gülsün. Təşəkkürlər. Var olun. Sevinç dolmalıdır. Gəl yaxın əyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Komedi xanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Sənə hər gecə xoş.